Yuxuda kişmiş görmək müsbətə və xeyrə yozulur. Ancaq yuxuların düzgün təfsiri üçün yuxunun bütün təfərrüatlarının dəqiq şəkildə çatdırılması vacibdir. Bu səbəbdən yuxuda kişmiş görmək şəklindəki yuxuları müxtəlif ehtimallara görə şərh etmək lazım gələcək. Yuxu sahibinin kişmiş aldığını görmək, uzun müddətdir içində olduğu maliyyə problemlərindən xilas olacağına yozulur. Yuxu görən insanın xilas olmağa çalışdığı maddi çətinliklərin gözlənilməz bir şəkildə sona çatacağına və gözlənilməz sürpriz pullar alacağına işarə etdiyi deyilir. Yuxuda kişmiş yemək. Yuxuda kişmiş yemək uğur qazanmaq üçün böyük arzunuza işarədir. Xəyalpərəstin diqqətini və qətiyyətini təmsil edir. Məqsədlərinizə çatmaq üçün hər şeyə hazır olmağın ifadəsidir. Yuxuda kişmiş satıldığını görmək. Yuxu görənin özünün kişmiş satdığını görmək, az səylə bol ruzi əldə edəcəyinə işarədir. İnsanın öz peşəsində yüksəlməsinə, şöhrət və şöhrət qazanacağına yozulur. Əgər şəxs kapital sahibidirsə, bu, qısa zamanda biznesini genişləndirərək kapitalının artacağına və qazancının iki qat artacağına işarə edir. Yuxuda kişmiş yetişdirmək və qurutmaq çox yaxşı yuxu hesab olunur. Yuxu sahibinin bəxtinin birdən-birə dönəcəyinə, həyatının sonrakı hissəsini dünya qayğıları ilə keçirməyəcəyinə, bərəkətli və bərəkətli bir ömür sürəcəyinə işarə edir. İnsanın qazancının xeyirli və bərəkətli olacağına yozulur. Yuxuda mətbəxdə kişmiş görmək. Xəyalpərəst öz evində və ya mətbəxində kişmiş görürsə, bu, evdə sülh və xoşbəxtliyə işarədir. Əgər evli bir insandırsa, bu, həyat yoldaşı ilə münasibətlərinin yaxşılaşacağına, sonrakı evliliklərinin son dərəcə xoşbəxt və dinc keçəcəyinə işarə olaraq qəbul edilir. Yuxu görən subaydırsa, xoşbəxt evlilik quracağı, isti bir ev quracağı adamın yaxın gələcəkdə zühur edəcəyinə yozulur. Qara kişmiş yemək. Yuxu görən yuxuda qara kişmiş yediyini görsə, işində, peşəsində və qazancında bəxtinin inanılmaz şəkildə geri dönəcəyinə, qazancının bolluq və bərəkətlə artacağına işarə edir. Yuxuda kirmiz görmək borçlarınızın bitəcəyinə, xəstəliklərinizin sağalacağına və xəyalpərəstin təmiz, ağ və yepyeni bir həyata keçəcəyinə, itirilmiş mal və ya pulunuzun tezliklə geri qaytarılacağına, müvəffəqiyyətli bir insan olacağınıza, qazanc əldə edəcəyinə işarədir. İşinizlə bağlı böyük bir səs-küy, iş üçün dəstək istənən adamdan müsbət cavab alacaqsınız, xəbərin gələcəyinə, pis günlərin geridə qalacağına, onun da iş görəcəyinə işarə etdiyinə inanılır. Özünü əxlaqi cəhətdən daha yaxşı hiss edər, röyanın mənasına görə yuxu görən insanın heç bir həyat enerjisi və arzusunu itirməyəcəyini və bütün ailə həyatını bu istiqamətdə dəyişib təşkil edəcəyini. Eləcə də doğru yola çatacağını və problemlərin qısa zamanda həll olunacağına, gələcəkdə bir həll yolu tapılacağına, keçmişdə edilən səhvlərdən doğan problemlərin sona çatacağına, ailə həyatında bəzi yaxşı inkişafların olacağına, yaxşılaşacaq inkişaflara işarə edir. Sizin psixologiyanız. Yuxuda kişmiş görmək, həyat şəraitinizin daha yaxşı olacağına, bəxt və qismət qapılarının qarşınızda geniş açılacağına, qısa zamanda ciddi itkilərə məruz qalacağınıza, ancaq faydalanaraq problemlərinizin həllini tapacağınıza işarədir. Gözlənilmədən qarşınıza çıxan fürsətlərdən öz işinizi quraraq böyük addımlar atacaqsınız, həm maddi, həm də mənəvi cəhətdən böyük addımlar atacaqsınız. İnsanın şəxsiyyət olaraq xeyirli addımlar atacağı və insanın davamlı olaraq araşdırma aparacağı rəvayət edilir. Dini inancını tam yaşamaq üçün, röya yozumu lüvətinə görə rahat nəfəs alacaq, həm gözəlliyi, həm dəbdəbəli həyatına görə çoxlu dedikodular edildiyini, həm də qeybətsiz yaşayan bir insanın rahatlığına görə. Sətirlərini qırmaq, həyatına hər zaman davam edəcəyinə, qorxularının, aldanmalarının, xəstəliklərinin sona çatacağına, hədəflərinin reallaşacağına, çox yaxşı insanlarla yaxşı layihələr həyata keçirəcəyinə, ailəsini yaşatmağa müvəffəq olacağına işarə edir. Çox daha yaxşı şəraitdə və yaxşı və xeyirxah bir insanla evliliyə doğru müəyyən addımlar atılacaq. Yuxuda kişmiş görmək, insanın arzu və ehtiraslarının istədiyi istiqamətdə gerçəkləşəcəyinə, zəmanətli bərəkət və qazanclara sahib olacağına, aldığı nemətlər sayəsində qəzalardan uzaq yaşayacağına, bir yola çıxacağına işarədir. İş həyatında yorğunluq səbəbiylə məzuniyyətə getdiyini, uğurlarının artacağını, adının ölkə xaricində yayılacağını bildirib. Yuxunun verdiyi xəbərə görə, yuxu görənin səyahətlərə qatılacağı, anlayışlı, tolerant və düşüncəli bir insan olacağı, eyni mühitdə olduğu insanlarla yaxşı anlaşacağı, sevdikləri ilə qovuşacağı və onlarla birlikdə yaşamağa başlayar.
İşini daha çok insana çattırabilecek, işine evine bereket getirecektir.